Hər vaxtınız xeyir, Real TV-yə baxırsınız. Pandemiya dövründə Azərbaycan Türkiyə və Mərkəzi Asiya arasında etibarlı tranzit logistika mərkəzi kimi öz roluna məsuliyyət yanaşaraq tranzit yüklərin daşınması üçün əlavə tədbirlər görür və bu işlər davam etdirilir. Bu sözləri aprelin 10-da Türk dilli dövlətlərin keçirilən zirvə toplantısında, təbii ki bu toplantı video konferans vasitəsilə keçirilib, bu toplantıda Prezident İlham Əliyev bildirilib və biz hazırda Bakı Beynəlxalq Ticarət Dəniz Limanındayıq və bu işlərin davamı kimi nəzərinizə çatdırım ki, Türkmənistanla yeni bir layihəyə imza atılıb və bu layihə haqqında istərdim ki, elə Azərbaycan Dəmir Yollarının, Azərbaycan Dəmir Yolları Konteyner MMC-nin direktoru Natiq Cəfərov bizə məlumat versin. Salam Natiq müəllim. Salam. Natiq müəllim, istərdik ki, bu yeni layihə haqqında tamaşaçılara məlumat verəsin. Bugün yəni arxada gördüyünüz kimi Balkan gəmisi yan almaqdadır. Signal səsi də gəlir. Təbii bir prosesdir. Deməli, Azərbaycan Dəmir Yolları Türkmən Logistika Şirkəti ilə birgə bu layihəni həm də Bakı Limanı, Beynəlxalq Bakı Limanının dəstəyi ilə həyata keçirir. Bugünə qədər Azərbaycan və Türkmənistan ərazisində bir çox yük daşımalar həyata keçirilmişdir. Lakin bu yük daşımalar zamanı feeder gəmisindən, yəni daimi olaraq xətt gəmisi kimi istifadə olunmamışdı. Bu nə verir bizə? Hal-hazırda feeder xətti gəmisinin işləməsi bütün logistika şirkətlərinə, yük daşıyıcılara imkan verəcək ki, öz logistika planlarını həyata keçirsinlər, qursunlar. Yəni həftədə bir dəfə və yaxud yük sayı artdıqca iki dəfə olaraq bu feeder gəmisi necə deyilər, hərəkət etməyə başlayacaq. Bundan əlavə bizim Qazaxıstan üzrə də, yəni Aktaudan Azərbaycana yəni gəmi xəttimiz artıq çalışmaqdadır. Bu artıq bir ildir. Keçən ilin aprel ayında başlamışdı. Yəni Qazaxıstan üzərindən Orta Asiyaya yük daşımalarımızı hal-hazırda Türkistan gəmisi ilə biz həyata keçirdirik. Balkan gəmisi ilə də indi hal-hazırda Türkmənistan ərazisi vasitəsilə Əfqanistan, Özbəkistan, Qırğızistan ölkələrinə yük daşımaları həyata keçirdə biləcək. Bununla əlaqədar Azərbaycan Dəmir Yolları qabaqlayıcı tədbirlər çərçivəsində artıq Türkiyənin Dərincə limanından və Türkiyənin Mersin limanından blok qatarların Bakı limanına qədər daşınmasını planlaşdırır. 3 blok qatar artıq təşkil olunmuşdu və bu davamlı şəkildə həyata keçirilməyə başlayacaq. Bu bizə nə imkan verir? Bu Türkiyənin həm idxal, həm ixrac yüklərinin Orta Asiyaya çatdırılması üçün və bundan əlavə İtaliyanın Triesta limanından Mersin limanına bağlantımız var. Marmaray tüneli vasitəsilə Avropanın istənilən ölkəsinə dəmir yolu bağlantısı ilə yük daşımaları həyata keçirməyə imkan verir. Dövlət çərçivəsində bizdə konteynerlər də alınıb. Artıq gördüyünüz bu konteynerlər Azərbaycan Dəmir Yollarına məxsus olan konteynerlərdir. Pandemiya dövründə yaranmış bu çətinlikdən bəzi avtomobil yük daşımalarına qoyulmuş məhdudiyyətlər var. Bu məhdudiyyətlərə görə hazırda Ələt limanında bir çox sürücülər var. Yəni sürücülər digər ölkələrə karantin dövrünü yaşamaması üçün geri qayıtmaları istəyirlər. Azərbaycan Dəmir Yolları konteyner olaraq biz pandemiya dövründə bu təchizat zəncirinin pozulmaması üçün yük daşımaları konteynerlərə daşıyırıq və konteynerlər vasitəsilə bu gəmi ilə, gördüyünüz gəmi ilə Orta Asiyaya göndərməyi planlaşdırırıq. Bəli, gördüyünüz gəmi deyərkən operatorumuzdan xahiş edirəm. Yəni müəyyən bu iş çərçivəsində ora yaxınlaşmağa bizə icazə verilmir, amma hazırda görünən gəmilərə bu yüklər yüklənilir və bir neçə saatdan sonra deyək ki, bu yüklər daşınacaq, deyilmi? Bəli, bu günləri 6 saat ərzində təxminən 60 konteyner yüklənəcək. Bütün 60 konteyner Azərbaycan Dəmir Yollarına məxsus olunan konteynerlərdir. Bu konteynerlər dəmir yolları üçün və qurudan quruya yük daşımalarda istifadə olunur. Yəni bildiyiniz kimi konteynerləşdirmə prosesi çox tez gedir. Yəni dənizdən quruya daşınan zaman biz daha çox dəniz xətlərinin konteynerlərindən istifadə edirik. Amma qurudan quruya daşıma zamanı konteynerlər mövcud deyildi. Dövlət dəstəyi hesabına bu konteynerlər əldə olundu və istifadə olunur gördüyünüz kimi.
Çox sağ olun Natiq müəllim. Bəli, Azərbaycan hələ qədimdən, elə qədim İpək yolunun üzərində yerləşir və bu baxımdan ölkəmiz əsrlər boyu yük daşımalarda, nəinki yüklərin digər ölkələrə daşınmasında öz müsbət rolunu, öz müsbət inkişafını göstərib. Bu gün də Azərbaycan məhz inkişaf səviyyəsində yüklərin digər ölkələrə daşınmasında öz töhfəsini verir və gördüyünüz kimi bu cür konteynerlər vasitəsilə yüklər yük avtomobillərindən konteyner yerləşdirilir, daha sonra vaqonlara yığılır, gəmilərə yığılır, gəmilər vasitəsilə və qeyd etdiyim kimi əvvəldə bu gün ilk olan Türkmenistan layihəsinə start verdik və bu layihə çərçivəsində də Türkmen başına çatdırılacaq. Belə, məndən bu qədər. Real izləməyə davam edin, çünki Real dünyada və Azərbaycanda baş verən ən son xəbərləri çatdırır.